Azərbaycan Dövlət Pantomima Teatrının mənimsəmədə ittiham olunan kadrlar şöbəsinin sabiq müdiri Aytən Kərimovanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. APA xəbər verir ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili vəsadətlə çıxış edib. O, təqsirləndirilən şəxsin zərər çəkmiş şəxslə barışığa getmək istədiyini, ancaq ittiham haqqında dəymiş ziyanın dəqiq göstərilmədiyini deyib. Bundan başqa o təqsirləndirilən şəxsin dəymiş ziyandan 27 min manat ödədiyini bildirib. Buna görə də məhkəmə mühasibatlığı ekspertizasının keçirilməsini istəyib. Daha sonra dövlət ittihamçısı çıxış edib. O təqsirləndirilən şəxsin 7 il azadlıqdan məhrum edilməsini və məhkəmə zalından həbsini istəyib. Məhkəmə prosesi mayın 13-də davam etdiriləcək. Qeyd edək ki, Aytən Kərimova barəsində cinayət məcəlləsinin mənimsəmə və ya israf etmə külli miqdarda törədildikdə vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. O teatrda müxtəlif vasitələrlə ümumilikdə 332 min manat məbləğində pul vəsaitini mənimsəməkdə ittiham edilir.